Mən pişikləri sevirəm. Onlar mənim ən yaxın dostlarımdır, amma əslində evin əsliyələri məhz onlardır. Mən isə onlarla yaşayıram. Buna pişiklərin cənnəti deyə bilərsiniz. Amma pişiklərin tükləri problemdir. Onlar hər yerdədir. Max evini gəzəndə mən bir xadimə kimi onun arxasınca düşüb tüklərini təmizləyirəm. Pişiklərin naharı mənim üçün divanı, xalçaları və yeri təmizləmək üçün bir fürsətdir. Dediyim kimi, pişiklər mənim ən yaxın dostlarımdır və onları heç nəyə dəyişmərəm. Tiklər belə hərdən mane olsa da.